Bizim təhsil sistemimiz bərbatdır. Ümumiyyətlə, məktəbdən tutmuş universitetlərə qədər. Universitetdə oxumaq arzusu bunun üçün illərlə hazırlaşmaq, əlavə kurslara yazılmaq, pul xərcləmək və nəticədə qəbul olmaq. Bəs çəkilən bu zəhmətin qarşılığında tələbələr ali təhsil ocağında arzuladıqları təhsili ala bilirlərmi? Mən ən çox yəni praktiki biliklər gözləyirəm də. Yəni ən çox nəzəri biliklərdir. Yəni praktiki biliklər də çox əksər universitetlərdə 4-cü kursda 6 ay müddətində olur. 6 ay da mənim fikrimcə bəs eləyəm. Universitetlərdə laboratoriyalar var, düzdür, amma yəni ki istifadəyə məhdudiyyət qoyurlar da. Yəni ürəyim istəyən kimi məsəl üçün gəlib baxıb öyrənə bilmirik. Yəni sən zavodlara praktika göndərə bilərlər. Yəni tez-tez nə bir maraqlı bir şeylər keçirməkləri daha yaxşı olar. Nə qədər oturub mühazirə yazmaq olar. Bizim universitetdə tələbələrin öyrənməyinə yox, daha çox bal yazılmağa yönəlik öyrədirlər dərsi. Ona görə də fikirləşmirdilər bu tələbə öyrənsin və ya öyrənməsin. Yəni balını yazdı, seçimini etdi. Belə. Mən universiteti daha çox yenilikçiyə, qabaqçılığa yönəlik bir şey təsəvvür edirdim. Bizim universitetin texnologiyası və yaxud səviyyəsi ona imkan vermir. Memarlarda IT keçirlər, amma bu IT dərslərində ümumiyyətlə memarlara lazım olan şeylər keçmirlər də. Mənasızdır bu dərsdən keçmək və bizim vaxtımızdan olar. Round University Ranking beynəlxalq dünya universitetlərinin reyting sistemini müəyyən edir. 2023-cü ilin reyting cədvəlinə görə Azərbaycan universitetləri 1217 universitet siyahısında ən yaxşı halda 1030-cu sırada özəl ali təhsil müəssisəsi olan Qərbi Kaspi Universiteti ilə yer tutub. 82 ölkədən 20 göstərici və 4 əsas istiqamət üzrə aparılan reytingdə 1042-ci yerdə Bakı Dövlət Universiteti, 1117-ci yerdə Azərbaycan Dövlət İqtisad Universiteti, 1159-cu yerdə Bakı Biznes Universiteti, 1180-ci yerdə Azərbaycan Memarlıq və İnşaat Universiteti, 1196-cı yerdə isə Azərbaycan Texnik Universiteti qərarlaşıb. Dünya reyting cədvəlində son yerləri tutan Azərbaycan universitetlərində oxuyan tələbələr də düşünürlər ki, hazırda aldıqları təhsil onlara gələcəkdə iş tapmaqda, karyeralarını qurmaqda kifayət etməyəcək və mütləq əlavə təhsilə ehtiyac var. Ümumiyyətlə, universiteti qutandan sonra istər-istəməz pul verib kurslara getmək olacaq, müəyyən proqramları öyrənmək üçün. Şəxsən öz universitetimdən danışım, təcrübəni ləğv ediblər bu il. Yəni 4-cü kurs təcrübəyə aparmayacaq universitet. Öz belə bir hesabımıza gedəcək. Yəni o çox pis oldu həqiqətən. Çünki mən də planımı ona görə qurmuşdum ki, universitet məni yönləndirəcək. Universitetdə hər şeyi birbaşa öyrətmirlər. Yəni tələbələrin hamısı demək olar ki, ən azından memarlıq ixtisasında bir kursa getməlidir ki, ən azından bir işdə işləyə bilsin. Öyrəndiyim nəzəri biliklərə görə mən gedib hansısa zavodda, yəni enerjikdə kimi işləyə bilmərəm də. Yəni ona əl verin. Məsələn, oxumuşam, deyirlər ki, mən bu şunuru buradan bura çəkdim. Mən oxuyaraq biləm də, götürəm əlimə, baxıram ki, bu zavodun nədir bu, mən birinci dəfə görmüşəm. Təhsil eksperti Vüsal Kərimov deyir ki, təhsil proqramlarının bazar araşdırması olmadan, tələbləri müəyyən etmədən vahid mərkəzdən gəlməsi universitetlərin işini əngəlləyir. Bu da gələcəkdə tələbələrin iş tapmasında çətinliklərə səbəb olur. Onlar bazarın tələblərinə uyğun bilik əldə edə bilmirlər. Əksər universitetlərimizdə bu belədir. Yəni bazara yönəlik, əmək bazarının tələblərinə yönəlik təhsil verilmir. Bunun üçün də onlar sonra məzun olduqdan sonra universitetlərdə universitetlər bitirdikdən sonra iş tapa bilmirlər və digər fəaliyyətlərlə məşğul olurlar. Ekspert bildirir ki, universitetlərdə bacarıqlı kadrların yetişdirilməməsinə digər bir səbəb həmin ixtisaslar üzrə müəllim və materialların çatışmazlığıdır. Tələbələr qul kimi yox, insan kimi yanaşdıqları məncə daha yaxşı olar ən azından təhsil baxımından, öyrətmək baxımından da belə bilik verməyə çalışsınlar da, bal yazmağa elə tələsməsinlər. Ekspert Vüsal Kərimov deyir ki, xarici universitetlər öz proqramlarını şirkətlərlə əməkdaşlıq çərçivəsində hazırlayırlar. Bu da tələbələrin məzun olandan sonra daha yaxşı iş tapmasına şərait yaradır. Azərbaycanda isə bu qeyri-müəyyən olaraq qalır. Tələbələr düşünürlər ki, universitet onlara gələcəkdə öz sahələri üzrə uyğun iş tapmaq üçün tələb olunan praktik bilikləri vermir.